Şəhər İsmail oğlu 1973-cü il təvəllüdlü Kərəbəy rayonu Zəhmət kənd sakiniyəm. Özüm ailəliyəm, ali təhsilliyəm, 3 evladım var. 1999-cu ildə Zəhmət kənd icra nümayəndəliyində 2001-ci ildə kasser vəzifəsində çalışmışam. 2001-ci ilin noyabr ayından etibarən həmin nümayəndəlikdə müavin vəzifəsində çalışmışam. 2014-cü ildə həmin vəzifədə çalışmışam və 2014-cü ildə Salik icra başçısı Yediyarov tərəfindən işdən kənarlaşdırılıb, şəhər böhtanla kənarlaşdırılmışam və mənə atılan şəhərin yanlış olduğunu sübut etdikdən sonra mənim yenidən işlə təmin olunmağım tapşırıq verib və Ərtəpə kənd icra nümayəndəliyində mavin vəzifəsini təklif etmişdilər. Həmin vaxtda həmin əraziyə yolun tam bərbat olmasını əlavə olaraq mütəmadi gedilib gəlinməsi məhdud olmasını mən izah etmişəm İdarə Etmə Orqanlarıyla İş Şöbəsinin rəisi Qırıncova. O da mənə cavabında qayıdır ki, başçının tapşırığıdır və mən Qırıncova Nizaməddinə demişəm ki, yəni mütəmadi gedib gəlmək mümkün deyil. O da yol kənarında yeni iş yeri əgər boşalarsa işlə təmin olunmasından əlaq edər, müvəqqəti olaraq orada işləməyimi təklif etmişim. Mən də 2014-cü ildən həmin ərazidə müavin vəzifəsində çalışmışam. 2018-ci il dekabr ayında Şura məsələsində əlaq edən olaraq nümayəndənin illik hesabatında Qırmızov Nizaməddin hesabatda iştirak etmiş və 2019-cu ilin yanvar ayı, fevral ayında Şura məsələsini qoymuşdur. Şura məsələsində o cümlədən Ərtəpə nümayəndəliyində Şura məsələsi qoymuş və orada həmin məsələdə Məmnunlar Ələşən Sımaylıoğlu Ərtəpə nümayəndəliyinin mağdurunun məsələsi qoymuş. Bunlar əlaq edər ki, mütəmadi işə gedib gəlməmənin barəsində. Başçı məndən sorğu aparan zaman bəli, mən onun həqiqəti demiş. Başçı, yəni İbrahim Mustafa. İbrahim Mustafa Şura məsələsində məndən əraziyə gedib gəlməyin barəsində soruşduğu zaman mən onu aldatmamaq variantına görə, yəni ki, mən aldatmamışam, həqiqəti izah etmişəm ki, bəli, cənab başçı, o əraziyə gedilən yolu siz görürsünüz tam bərbat vəziyyətdədir, mütəmadi gedib gəlmək mümkün deyil. Bəli, işimin ötəsindən gəlirəm, amma həqiqət budur ki, mən gündəlik oraya gedib gələ bilmirəm. Çünki gündəlik ən azından oraya gedib gəlmək üçün minimum maşın mexanizmlər ən azından 10 manatlıq yanacaq sərfiyyatı gedir. Bu da onun qarşılığında Mart ayının 28-ci günü Qırmızov Nizaməddin İdarə Etmə Orqanlarıyla İş Şöbəsinin rəisi məni çağırmış icra hakimiyyətinə. Orada mənə demişdi ki, yəni başçının tapşırığıdır, ərzəni verməlisən. Mən demişəm ki, yəni ki, nəyə görə mənim ailə vəziyyətim, yəni evdə 3 xəstə, 2 tələbən, devlətdən mərhum atam xəstə olan zaman Kapital Bankdan 8000 kredit götürmüşdüm. Bu da mənim əmək haqqı müqavilində zaminsiz kredit vermişdilər. Həmin krediti mən ödəyə bilmirəm və bu xəstələrin ödənişini eləyə bilmirəm. Mən nəyə görə kənarlaşdırmalıyam? Dedikdə, mütəmadi işə gedib gəlməməyimi maizə edər. Və əraziyə yaxın nümayəndəliklərdə iş yeri olarsa, yeni iş yerindən təmin olunmağımla əlaq edər də izah verir. Və ərzəmi verdim, bəli. Çünki rəhbərlik tapşırandan sonra mən kiməm ki, ona ərzə verdim. Əsasən, ərzəmi verdim. Və həmin dövrdə, bugünkü günədək, dəfələrlə İbrahim Mustafayevin qəbulunda və birinci müavinin, Natiq müəllimin, İdarə Etmə Orqanlarıyla İş Şöbəsinin rəisi, Nizaməddin müəllimin qəbulunda olmağıma baxmayaraq, dəfələrlə maya bu ay, o ay işinə təmin olunacaqsam və get xanda boş iş yeri varsa, gəldim, mən demişəm ki, mən nə bilim ki, mən kadr işlər üzrə rəhbər sayılmıram ki, həmin boş təşkilatlar, hansısa təşkilatlarda boş vakant yeri olarsa, mən onu biləm. Bu minvalda bugünə qədər məni
yozdular. Amma buna baxmayaraq, idarə etmə mənbələri, iş övrəti, RTP icra nümayəndəliyinin mavili vəzifəsinə təyin etdiyi şəxs kimdir? Hansı ki, Qələbəy rayon Uşaq Kənslər İnkişaf Şöbəsinin sabit müdürü, təhsil şöbəsinin müdürü tərəfindən, məhkəmə yolu ilə diplomunu saxtalığı aşkara çıxarılmış və vəzifədən kənarlaşdırılmışdır. Əgər bu şəxs diplomu saxtalığına görə vəzifədən kənarlaşdırılmışdır. İndi RTP-də sizin yerinizdə işləyən həmin şəxsdə hansı ki diplomu saxtalığı məhkəmə yolu ilə diplomunun saxtalığı aşkarlanıb vəzifədən kənarlaşdırılmış şəxs hal-hazırda RTP kənd inzibati ərazi vakili üzrə nümayəndəliyində mali vəzifəsində çalışır. İkinci tərəf, əgər mütəmadi iş rejiminə görə mən işdən kənarlaşdırıldımsa, hansı ki mənim kəndim zəhmət kəndidir. Amma Çanaqçı kəndindən hal-hazırda da həmin nümayəndəlikdə baş məsləhətçi vəzifəsində çalışan şəxs necə olur ki, o mütəmadi gedib gələ bilir, amma mən gedib gələ bilmirdim. İkinci tərəf, Samanlıq kənd icra nümayəndəsi vəzifəsindən kənarlaşdırıldı və cənab başçı İbrahim Mustafayev öz tələbə yoldaşı, yoldaşını həmin vəzifəyə təyin etdi. Çanaqçının icra nümayəndəliyini vəzifədən azad elədi, Samanlıq kənd icra nümayəndəliyini işdən kənarlaşdırdı və öz tələbə yoldaşını həmin vəzifəyə təyin etdi. Və həmin işdən kənarlaşdırılmış sabiq Samanlıq kənd icra nümayəndəsinin yenidən işlə təmin olunmasına əlaqədar olaraq Düzgürt kənd inzibati ərazi vakili üzrə nümayəndəliyinə baş məsləhətçi vəzifəsinə təyin etdi. Bəs bu qədər məsafədə həmin şəxs mütəmadi gedib gəlməyi nə dərəcədə uyğundur? İndi yəni Samanlıqla Düzgürt arasında yəni böyük bir məsafə var. Bəli, hardasa 40 kilometrdən artıq məsafə var. Artıq olar ki, yeri gəlsə hərçi olmaz. İndi ona verilən dövlət büdcəsindən ayrılan maaşların o yol haqqı ödənilməz də məncə? Xeyr, ən azından məsafəni hesablayanda gündəlik onun hər hansı bir maaşın xərcindən gələrsə, ona sərf olunan yanacaq sərfiyyatının haqqı heç onunla nəqdini ödəmir. Aydındır. Onda yəni işdən yayınır da, deyək ki, mütəmadi gündəlik işinə gəlir. Gəlir ki, mütəmadi iş rejimi ola bilməz, çünki o məsafədə. Pilus. Daya Qarabulaq kənd inzibati ərazi vakili üzrə nümayəndəliyinin baş məsləhətçisi miskinli zonasından da həmin məsafəyə ən azından hesablansın görək həmin məsafədə həmin şəxs mütəmadi işə gedib gələ bilərmi? Burada məsafə baxımından çox aralıdır yəni. Para kənd inzibati ərazi vakili üzrə nümayəndəliyində baş məsləhətçi miskinli zonası deyilən Səvət Keçməz kəndindən. Həmin məsafəni hesablayaq, ən azından 50-60 kilometrdən artıq məsafədir ki, bəlkə artıq olar. O mütəmadi necə olur ki, gedib gələ bilir, mən ancaq bu məsafədə gedib gələ bilmirəm. Onda yəni onların işə gəlib getməsi sual altındadır. Bəli, yəni ki, ən azından, yəni ki, o məsafədə heç bir şəxs mütəmadi işə gedib gələ bilməz. Yəni ki, onun aldığı məvacib heç onun yol haqqını ödəmir. Bu xeyr ola qayıb işə qayıdan zaman. Burada hansısa bir maddi maraq var ki, yenidən işə qaytarılır. Yeni iş yerində təmin olunur. Yəni bu təmin olunmanın qarşılığında yəqin ki, məsələn... Yəqin ki, haradasa burada maddi durum məsələsi, yəni ki, maddiyyət məsələsi rol oynayır ki, o ən azından yenidən işə qayıdır, diplomu çatmış. Təbii ki, təyinatlar indi qanunvericilikdə pulla deyil, yəni onlar onu pul verib gəlirsə, bu rüşvət hesab olunur. Yəqin ki, ən azından. Biyuz, təhsil şöbəsinin, sabit təhsil şöbəsinin müdürü vəzifədən kənarlaşdırıldı. Səbəb nə idi? Bunu 64 ki, baxışına alıblər. Kənarlaşdırıldı, ən azından yəqin ki, bu yaş həddində, 68 yaşıdır. Yaxşı, bu yaş həddinə görə və ya hər hansı səbəbə görə işdən kənarlaşdırıldısa, bəs nəyə görə yenidən Qaradağ icra nümayəndəliyinə nümayəndə vəzifəsinə dəyin olur? Yəni, bu hazırçı başçının dönəmində təyin olunur. Bəli, İbrahim Mustafa yerini devrildi. Bununla əlaqədar olaraq, mənim hal-hazırki vəziyyətim 19 il devlət qurulum olmasına baxmayaraq işdən kənarlaşdırılıb, kənarda qalmışam. Və ailə vəziyyətimin ağırlığını nəzər alaraq, iki tələbənin təhsili məsələsini nəzər alaraq, evdəki xəstələri nəzər alaraq, xahiş edirəm, möhtərəm cənab prezidentimiz İlham Əliyev cənablarından birinci xanım, birinci Respublikanın vitse prezidenti Mehriban xanımdan xahiş edirəm ki, ən azından mənim 19 il devlət qurulunu nəzərə alınmaqla
mənə hər hansı bir işlə təmin olunmağımda köməkdarlıq göstərsinlər. Bu məsələlərlə qalabilə, xahiş edirəm, ən azından araşdırılsın görək, bu əsas bu işlərin başında qurucusunun təşkilatçısı, idarə etmə orqanlarının iş şöbəsinin rəisi Qılıncov Nizaməddin. Ən azından xahiş edirəm, araşdırılsın görək, Qılıncov Nizaməddin neçənci ildə və hansı çarşıda xidmət edir, xidməti vəzifəsini yerinə yetirir. Bundan əlavə, 2016-2017-ci ildə araşdırılsın görək, keçmiş sabit icra başçısı Ramiz Yediyarovla birlikdə neçə nəfərə atəşkəş rejiminin ulu öndərimiz, ulu öndərimizin 93-cü ildə bu yana atəşkəş rejiminin yaradılmasından sonra 2016-2017-ci ildə necə oldu ki, bəzi şəxslərə araşdırılma zamanı yəqin ki, məlum olacaq ki, veteranlıq pişqaları təqdim olunur, veteranlıq dərəcəsi verilir və həmin şəxslər yeri gəlsə, əmək haqqının müqabilində vergidən yayılır və əlavə olaraq 80 manat dövlətdən veteranlıq kullanmaz. Yəni, veteranlıq statusuna görə haradasa işləyirsə, onlar... Bəli, onlar gəlir vergisindən azaddır həmin şəxs. Halbuki şey, həmin veteranlıqlar da deyirsiniz ki, saxtadır, yəni, 2016-2017-də həmin şəxslər yenə də kardaydı ki, 2016-2017-ci ildə verilir onların veteranlıqları.